Ona görə bildirir ki, Azərbaycanda məhkəmədən və yaxud hansısa başqa bir orqandan ədalət gözləmək bu özü ya sadəlövhlü idi, ya da hakimiyyətin əlinə işləməkdir. Əgər siyasi sifariş isə, siyasi sifariş hakimiyyətin zirvəsindən gəlir. Burada məhkəmə nəsə edə bilməz, prokurorluq nəsə edə bilməz, nə də polis nəsə edə bilməz. Kərəmli Pürhana Bakı Ağır Cinayətlər Məhkəməsi 6 il azadlıqdan məhrum etmə cəzası vermişdi. Bakı Apellyasiya Məhkəməsi onun hökmünü dəyişdirib 5 ilə yendirmişdi. Sonra Ali Məhkəmə ləğv eləyib yeni apellyasiya baxışına qaytarmışdı. Bugün yeni apellyasiya baxışı yekunlaşdı. Yəni biz bu araşdırmanı ədalətsiz hesab eləyirik. Çünki ən azından Ali Məhkəmənin qeyd etdiyi göstərişlərə məhkəmə diqqət yetirmədi. Yəni onlara diqqət yetirsəydi, ən azından bu günləri yenidən onun cəzasını sadəcə 5 ilə yendirməklə, yəni bir də orada əlbirçiliyi çıxmaqla, halbuki onun ümumiyyətlə əsər alaməti olmayıbdır. 5 ilə yendirməklə kifayətlənməzdi. Biz təbii ki, yenidən Ali Məhkəməyə kasasiya şikayəti verəcəyik, amma düşünürük ki, bu məhkəmə karuselinə heç ehtiyac da yox idi. Yəni, Ali Məhkəmə ləğv eləyib qaytarmışdı. Əslində, Ali Məhkəmə özü də qərar verə bilərdi. Yəni, ən azından ümid eləyirik ki, Ali Məhkəmə növbəti kasasiya baxışında özünün qeyd etdiyi göstərişlərə əməl edib Kərimli Pülhanı azad eləyəcəkdir. Orada bir neçə göstəriş vermişdi. O göstərişlərin ikisi bəraət verici əsaslar idi. Yəni, ümumiyyətlə ona bəraət verilməlidir. Bir əsas da o idi ki, burada bir qrup şəxs tərəfindən yəni, əlbir olmaq və satış məqsədi ilə, satış məqsədi ilə bağlı sübutlar yoxdur. Yəni, biz təbii ki, gözləmirdik ki, məhkəmə Kərimli Pürhana bəraət verəcəkdir. Amma Ali Məhkəmə onu yazmışdı. Amma ən azından onun bu qanunsuz bu ittiham verilsə də ona, burada satış yoxdur. Yəni, biz gözləyirdik ki, ən azından məhkəmə satışı saxlamaya dəyişər. Təəssüflər olsun ki, məhkəmə sadəcə bir il cəzanı aşağı salmaqla kifayətləndi. Ədalətsiz hesab eləyirik və qanunsuz hesab eləyirik. Ali Məhkəməyə verəcək yenidən. Doğrudan da bu məhkəmədən gözləmirdim. Mən elə bilirdim ya, onun maddəsini aşağı salıb çəkəni kimi bıraxacaqlar. Həbsdar olsun ki, bizim hakimlər, bizim prokurorlar, ittiham prokurorları qan içəndilər, baş kəsəndilər. Yəni, onlar, yəni, ürəyində onların insan, Allah mərhəməti yoxdur. Allah onlara lənət eləsin. İstər qalanlarına, istər ölənlərinə, başda Samir Əliyev olmaqla, ağır cinayətlərin hakimi Samir Əliyev başda olmaqla və indi Cavid Hüseyin başda olmaqla. Onların ölənləri görbəcör olsun. Qalanlara da lənət eləsin Allah. Zaman gələcək, onlar da o, necə deyərlər, ağır cinayətlərin hakimi, Rahib Salmanov kimi, Vaqif oğlu kimi, bir günlərim eşlər inşallah 17-ci mərtəbədə göndəriblər o dünyaya. Görbəcör olsunlar onları. Mən gözləntilərim çox idi doğrudan da. O Ali Məhkəmədən Pünhanın işini geri qaytarılanda mən dedim ki, yəqin ki, ya elə Pünhana bəraət verməzələr də, ya qandalla, damaşını aristə bıraxarlar, ya yəni, və ya yendirərlər və şərti cəzi ilə bıraxarlar. Mənim demək bu çəkdiyim iztiraplar, yəni hədər getdi. Mən elə fikirləşirdim doğrudan da Pünhana bugün burada maddəsini aşağı salıb ya onu bəraət verməsələr də ev dustaqlığına bıraxacaqlar ya da ki şərti cəzi ilə. Həbsdar olsun ki, çünki bizim hakimlər və ittiham prokurorları, mən tanıdıqlarımla danışıram, tanımadıqlarımla danışmıram. Birinci elə Nərmanov məhkəməsində Pünhana o cinayət işi açan Elnur Məmmədovun öllərinə Allah lənət eləsin, görbəcör olsunlar o müstəntiqin. Başda o Nərmanov rayonuna prokurorluğunda kim ki Pünhana o işi oxuyub,
Kim ki o cəzanı verib Allah onlara lənət eləsin. Bir daha mən səslənirəm. Kimə səslənim? Ölkənin başçısı olar, ölkənin başçısına səslənərsən. Bəs bizim prezidentimiz deyir ki, mən hər bir vətəndaşın yanında olacaq. Necə olur o ki, okeanın o tayına Pünhan Kərimlinin narkotik tanımayan bir adamın səsini eşidirlər burada şərlə, böhtanla Pünhanı, yəni şərlə, böhtanla Pünhanı həbs eləyətdirirlər. Stolun üstünə narkotik qoyub, nə bilim, cürbəcür psixator maddələr qoyub Pünhanı həbs eləyib. Amma mən apellyasiya məhkəməsinin qabağından, Nərmanov məhkəməsinin qarşısından, Ağır Cinayətlər Məhkəməsinin qarşısında mən fəryad eləyirəm, haray çəkirəm. Necə olar prezidentin gözü kördümü, kardımı, laldımı, niyə mənim harayımı eşitmir? Bir dənə mərd kişimi, mərd ondan sonra vətənini sevən, xalqını sevən oğlanlarını hamısını doldurublar. Cəza çəkməmi, fabrika çeydi, zavod içə açıdı. Mən oğlum ali təhsilli olurlar, mən oğluma orta savad yazıblar. Mənim oğlumun heç bir günahı olmadan onun bir ilə ömrünü oğurladılar. Mənim sağlamlıq ömrümü oğurladılar. Mən elə bilirəm 17 ildir mən həbisliyəm. Allah bunların başına gətirsin, balalarının başına gətirsin. Mən çəkənlər oğulları çəksinlər. Bugünkü məhkəmə həqiqətən də çox nadir hallardan biridir. Yəni indiyə kimi hələ mənə rast gəlməmişdi. Bəlkə də olub belə şey, amma mən görməmişdim ki, maddələr dəyişilsin, amma müddət olduğu kimi saxlanılsın. Yəni adı oldu ki, maddələr götürüldü, başqa bir maddə qoyuldu. Yəni bunda 234.4.3 və 234.2 idi. İndi təsdiq olundu 234.1-1-ə. Yəni külli miqdarda narkotik satış məqsədi olmadan. Amma müddət qaldı olduğu kimi də bunun nəyə xeyri oldu, mən açığı başa düşə bilmədim. Nöqtə 4, nöqtə 3-də heç olmasa bir ümid yeri var ki, nöqtə 1-də kəsirilə bilər. Orada da 3 ilə kimi, indi il yarımdan da çoxdur ki, bu adam içəridədir. Ola bilsin ki, çıxardı. Burada belə çıxır ki, küllü miqdarda əksinə işə zərəri oldu. Yəni, fərq nədən ibarətdir? Fərq ondan ibarətdir ki, orada müddət 5 ildən 12 ilə kimi idi. Güya minimumu vermişdilər. Yəni apellyasiya 5 ilə salmışdılar, 6 il vermişdilər, 5 ilə salmışdılar. Amma Ali Məhkəmə qaytarandan sonra 3 ildən 7 ilə kimi verilmə imkanı ola-ola, yəni 5 il verildi. Yəni bilirsiniz, hələ ki bizim məhkəməyə məhkəmə demək ümidimiz də yaranmır. Biz çox istəyirik ki, heç olmasa haradasa bir işarəti olsun, heç olmasa başa düşək ki, burada nəsə bir ümid yeri var ki, nə vaxtsa biz də bunu görəcəyik, amma deyəsən biz bunu görməyəcəyik. Ona görə ki, məhkəmənin əməl etməli olduğu üç prinsip, qanunilik, əsaslılıq və ədalətli prinsipinin heç biri əməl olunmur. Yəni, bu gün də gördünüz ki, əslində qalsa maddənin dəyişiləndə biz sevindik. Sevindik həqiqətən ki, maddə dəyişildi. Amma əgər müddət dəyişilmirsə, maddənin dəyişilməyinin kimə xeyri var, nəyə xeyri var, mən bilmirəm. Yəni, adi siyasi sifarişlə olan işlərdən biridir. Və ən pisi də odur ki, bizdə hələ bundan sonra da ümidi yaranacaq idi ki, 3 nəfər də bizim həmən maddə ilə ittiham olunan siyasi mühacirimiz var. Mütəllim Oruc, Malik Rızayev və Cəfər Mirzəyev. Biz ümid edirdik ki, əgər burada nəsə bir dəyişiklik olsa, orada da olar. Yəni, tutaq ki, orada da dəyişiklik oldu, sübut olmadığına görə satışa elədilər 234.1-1. Xeyri nədir? Nə dəyişiləcək? Heç nə dəyişilməyəcək. Ona görə biz deyirik ki, Azərbaycanda məhkəmədən və yaxud hansısa başqa bir orqandan ədalət gözləmək, bu özü ya sadəlövlü idi, ya da hakimiyyətlərinə işləməkdir. Əgər siyasi sifarişdirsə, siyasi sifariş hakimiyyətin zirvəsindən gəlir. Burada məhkəmə nəsə edə bilməz, prokurorluq nəsə edə bilməz, nə də polis nəsə edə bilməz. Mən həmişə demişəm, yenə də deyirəm, Azərbaycanda bir dənə ailə var, o məhkəməsi də, prokuroru da, təhlükəsizlik xidməti də, Daxili İşlər Nazirliyi də, hamısı onlardır. Onlar hansı qərarı verirlərsə, hansı göstərişi verirlərsə, onu o yerinə yetirir. Pünhan Kərimli siyasi məhbusdur. Özdə ki, ümumiyyətlə, siyasi motivlərlə həbs olunan aşağısından yuxarısına qədər. Bütün hamısından Azərbaycan Respublikasının prezident səlahiyyətlərini icra edən İlham Əliyevin xəbəri var və bütün qərarı da
o verir. Bunlar hakkında hükmü, o məhkəmə hükmü deyilən hükmü birbaşa o verir. Onlardan kənar, onların rəyindən, onların mövqeyindən kənar, heç bir məhkəmə mövqeyi ola bilməz. Heç bir məhkəmənin qərarı, hükmü yoxdur, ola bilməz. Mən inanmıram. Siz, bax, sizə bir şey deyim. Aqil Ümbətov nə qədər dəlixanada yatırdılar. Axı, cəbhənin üzvü. Nə istəyirdi ki? Uşaq pul istəyirdi də. Bu adam kimidir? Bu adam zibil yeşiklərindən kardon, ondan sonra su butulkaları və yaxud da ki, hər hansı bir dəmir tullantıları falan yığıb, satıb balasını dolandıran bir adamdır. Bu adam yaşaya bilmirdi. Uşaq pulu tələb edirdi. Bunu tutdular, dəlixanaya saldılar. Dəlixanaya salandan sonra Sabunçu rayon məhkəməsi, adı yadımdan çıxır. Sabunçu rayon məhkəməsi baxdı ki, o məhkəmə oldu və məhkəmə baxdı ki, bu adam doğrudan da dəli deyil. Bunu azad elədi. Azad eləyən səhərisi həmin məhkəməni işdən çıxartdılar. Tutduğu vəzifədən azad elədilər, ümumiyyətlə sistemdən sildilər. Qanunvericidə belə bir şey var da. Deyək ki, məhkəmələrin məhkəmə kimi, hakim kimi təyin olunması üçün imzanı kim atır? İlham Əliyev. Azərbaycan Respublikasının prezidentinin səlahiyyətlərinə aid olan bir məsələdir. İlham Əliyev atır. Onu kim çıxarda bilər? İlham Əliyevin rəyi olmadan, razılıq olmadan kimsə onu çıxarda bilərmi? Mümkün deyil. Siyasilərin aşağısından yuxarıya qədər bütün kimlər varsa, onlar haqqında hökmləri hamısını İlham Əliyevdir. Yoxlamaya aparmadan həkim rəyi verilib ki, bu adam narkotik istifadəçisidir. Halbuki bunu heç yoxlamaya aparmayıblar. Bu adama maddəni qoyublar, yuxarı maddəni qoyublar. Həmin maddədə göstərilir ki, güya bu adam ümumiyyətlə həmin maddə açılmasında qeyd olunur ki, iddia edirlər ki, bu adam kənd əhmətlidən gedibdi, narkotik alıb. Bu kənd əhmətlidən kimdən alıb? Niyə açılmır? Baxı, bu açılmalıdır. Bu açılmalıdır, bu yoxdur. İndi satış məqsədi ilə olan maddəni dəyişdilər. Satış məqsədi ilə olan maddəni dəyişdilər, amma bütün, deməli, 5 il vermişdilər, o 5 ildə üstündə saxladılar. Çünki hakimin öz ixtiyarı əlində deyil. Eləyə bilməz o. Haradasa deyək ki, prezident aparılan belə məsələlər, bu siyasi məsələlər, İlham Əliyevin siyasətini tənqid edən adamların İşi barədə hakim rəy verə bilməz, qərar verə bilməz, hökmü verə bilməz və verə bilmir. Və mən hesab edirəm ki, prezident aparatının bu işlər üzrə kuratoru birbaşa bu işə baxan Fuad Ələsgərovdur. Fuad Ələsgərov icazə verməyir. Hesab edirəm ki, prezident aparatı icazə verməyir. Keçən dəfə niyə təxirə saldılar? Çünki orada içərdə də söhbət oldu. Dedilər ki, təbii ki, hər hansı bir qərar haqqında rəy ala bilməyiblər. Ona görə də təxirə saldılar. Təxirə saldılar, indiyə kimi rəyi aldılar və rəyi aldılar ki, işi, nə edirsən elə, işi üstündə saxladılar. İşi də üstündə saxladılar. Qərar prezident aparatından gələn qərardır. Mən belə hesab edirəm. Pünhan Kərimli, Samir Aşurov da, o biriləri də, Pünhan Kərimli də, İlham Əliyevin siyasətini, bu mürtəcə siyasətini, anti-xalq, anti-milli siyasətini tənqid elədiyi üçün, ifşa elədiyi üçün, bu proseslərdə iştirak elədiyi üçün bugün həbsdədir. Mən hesab edirəm ki, Azərbaycanda bu məhkəmələrin yalnız adıdır. Onun ədalət adında bu məhkəmələrdə heç nə yoxdur. Və bugünkü qərar da tamamilə, bugünkü hakim qərar qəbul elədi. Ədalətsiz qərardır və ümumiyyətlə Azərbaycan Respublikasının mövcudluğuna, Azərbaycan Respublikasının özünə, bütün qanunlarına ziddi və elə bir vəziyyət yaranıb ki, artıq Azərbaycanda hüquq mühafizə orqanları, o cümlədən məhkəmələr artıq milli təhlükəsizlik məsələsinə çevrilir.